Noyabrın birində ermənilər Şuşadan qanunsuz yolla Qarabağ xalçalarını oğurlayıb çıxıblar. Bundan kifayətlənməyərək hələ utanmadan fevralın 20-sində vətənimizin ayrılmaz hissəsi olan Qarabağa məxsus milli irs nümunələrimizin Qarabağ xalçalarının sərgisini keçirəcəklər. Artıq Ermənistan mətbuatında sərginin keçiriləcəyi yer və tarix barədə məlumatlar yayılıb. Məsələ ilə bağlı Azərbaycanın Mədəniyyət Nazirliyi bəyanat yayıb. Bəyanatda vurğulanıb ki, bu sərgi ermənilərin növbəti oğurluğu və qeyri-qanuni mənimsəməsidir. Sərgini də öz qondarma Artsax adıyla adlandırıb belə bir sərgi keçirirlər. Təbii ki, bu dözülməz bir haldır. Bu məlumatı biz əldə etdiyimiz kimi dərhal Mədəniyyət Nazirliyi olaraq biz bununla bağlı həm gördüyünüz kimi bəyanat hazırladıq, həm də eyni zamanda bütün beynəlxalq təşkilatlara, beynəlxalq forumlara, beynəlxalq qurumlara və həmçinin UNESCO-ya da öz müraciətlərimizi hazırlayırıq və öz ciddi etirazımızı, öz narahatlığımızı və Ermənistanın növbəti dəfə bu oğurluq faktını, falsifikasiya faktını dünya ictimaiyyətinə, beynəlxalq qurumlara çatdırmaq fikrindəyik. Şuşa Xalça Muzeyindən qeyri-qanuni çıxarılan xalçaların sərgisinin nümayişkaranə keçirilməsi, Ermənistanın bu sahədə tərəfdaş olduğu və öhdəlik götürdüyü beynəlxalq konvensiyalara hörmətsizliyin bariz nümunəsidir. Ermənistanın bu çirkin əməli bir sıra beynəlxalq qanun və normaların prinsiplərinə ziddiyyət edir, birbaşa olaraq beynəlxalq konvensiyalara ziddiyyət edir və burada bir neçə xüsusi olaraq konvensiyaların adını çəkmək istərdim. UNESCO konvensiyalarını vurğulamaq istərdim. Çünki UNESCO-ya həm Ermənistan ölkə olaraq üzvdür, həm Azərbaycan üzvdür. Beynəlxalq təşkilata üzv olaraq hər bir ölkə üzərinə öhdəliklər götürür. Görünən odur ki, hər zaman olduğu kimi Ermənistan bu dəfədə üzərinə düşən öhdəlikləri yerinə yetirməkdən yayınır. Üstəlik, hələ bizim mədəni irsimizi oğurlayaraq İrəvana daşıyır. İkinci konvensiyada 1970-ci ilin UNESCO konvensiyasıdır. Hansı ki, mədəni irsin qorunmasını təmin edir və eyni zamanda mədəni irs obyektlərinin digər ölkələrə çıxarılmasını, gətirilməsini, transferini və mülkiyyət hüququnu başqa bir ölkəyə verməsinə qarşı çıxır. Və biz görürük ki, bu konvensiyanın da bütün müddəaları çox kobud şəkildə pozulub. Bu da bizə əsas verir ki, Mədəniyyət Nazirliyi olaraq biz birbaşa bütün bu qurumlara, UNESCO-ya, bu konvensiyanın katibliklərinə müraciət edirik. Biz öz ciddi etirazımızı bildiririk və biz inanırıq ki, yaxın bir zamanda Ermənistanın bu çirkin əməli beynəlxalq müstəvidə də, beynəlxalq təşkilatlar çərçivəsində də qiymətini alacaqdır. Xalçalarımızın ermənileşdirilməsində mənfur qonşularımızın əsas məqsədlərindən biri də Qarabağın tarixini saxtalaşdırmaqdır. Bu addım beynəlxalq hüququn pozulmasıdır və bununla bağlı bütün məsuliyyət Ermənistan hökumətinin üzərinə düşür. Ümid edirik, beynəlxalq təşkilatlar və müvafiq qurumlar Ermənistanın bu qanunsuz əməllərinə biganə qalmayacaqlar.